Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hərbi xidmətə çağırış sahəsində yol verilən qanun pozuntularına qarşı Baş Prokurorluq tərəfindən səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti ilə birgə kompleks tədbirlər davam etdirilir. Baş Prokurorluğun mətbuat xidmətindən Lent AZ-a verilən məlumata görə, Əskərov Xəlil Ənvəroğlunun qanunsuz hərəkətləri barədə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən daxil olmuş məlumat əsasında həyata keçirilmiş Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə baş idarəsində cinayət işi başlanıb. Şəmkir rayon şöbəsində işləyən vəzifəli şəxslərin qərarını qanunsuz təsir etmə imkanına malik olduğunu bildirməklə hərbi xidmət üzrə çağırışçının xidmətə yararsız olması barədə hərbi biletlə təmin edilməsi, müqabilində tələb etdiyi pul vəsaitinin 5700 manatını qanunsuz olaraq almasına əsaslı şübhələr müəyyən edilib.